Müşteriden ilk əlaqələrdən başlayır. Telefonla zəng edib, çox yaxşı üsullardan biridir. Müştərinin görüş üçün vaxtını ayırmağını xahiş edir. Deməli, zəng. Bəzi insanlar telefonla müştəriyə zəng eləməyə xoşlanmırlar və birbaşa müştərinin yanına getməyə tərcih edirlər. Bu, yaxşı yol deyil. Ona görə ki, yaxşı müştərini qazanmaq üçün siz gərək onun vaxtını ayıra biləcəyini dəqiq təyin edəsiniz. Hansı müştərilərin ki, həqiqətən işi çoxdur və onlar dəyərli insanlardır, onlar həqiqətən də zamanla dəyər verirlər, onlar işgüzar insanlardır, onlar görüş təyin olunmadığı şəkildə insanlara vaxt ayırmırlar. Bu qaydada öz vaxtına dəyər verirlər. Hansı insanlar ki, siz birbaşa onlara görüş təyin edəmədən gələ bilərsiniz və onlar buyurun, keçin, məlumat təqdim edin, nə istəyirsiniz, danışın, mənlə vaxtınızla sərf edirsə, belə bir ifadələr davranışına görürsünüzsə, bu insanlar yaxşı bir müştəri olmaq ehtimalları yoxdur. Niyə? Onlar öz məqsədlərini bilmirlər və nəyə nail olacaqlarını da dəqiq bilmirlər. Hətta nəyə ehtiyac olduğu da o halda şübhə yaradır. Ona görə sizin nə qədər təqdimatınız effektiv olmağına baxmayaraq, o insanlar yaxşı müştəri olub və sizin xidmətlərindən razı qalıb məmnun ola biləcəkləri ehtimalı çox az olur. O insanlar olmaq ehtimalları çox az olduğuna görə də düzgün yol deyil. Ona görə yaxşı müştərilər qazanmaq üçün, həqiqətən uğurlu, başarılı satış eləmək üçün birinci növbədə müqaviləni bağlamaq üçün biz dəqiq vaxt təyin eləməliyik. Əgər kimlərsə əvvəlcədən telefon zəngləri ilə bir təcrübəsi olubsa və bu müsbət nəticə olmayıbsa, insanlar tez-tez sizə etiraz edə bilərsə, yaxud istəmirin, maraqlı deyil deyiblərsə, bu sizdə hansısa bir negativ xatirələr saxlayıbsa, deməli siz bunun düzgün yolunu tapıb, daha effektiv bu işi görməlisiniz. Buna diqqət edin. Ona görə bu üslubdan yayınmaq lazım deyil. İlk addım, zəng. Zəng etdik. İlk olaraq, hansı kəlmə söylənməlidir? Salam. Əgər siz salam sözünü, salamlaşma başlamadısa, ilk kəlmədə artıq növbəti mərhələdə müştərinin müqaməti yaranır. Haradasa sizin ona xoş təsirat yaratmağınız ehtimalı azalır. Ona görə unutmayın. İlk növbədə salamlaşan kimi ikinci cümlə dəqiqdir. Burada baxın, müştəri salam deyib deməməyindən asılı olmayaraq, 3 sayənə qədər pauza eləmək olar. Salam və sonra özünüzü təqdim edirsiniz. Özünüzü mütləq təqdim eləməlisiniz. Təqdim eləndə yaxşı olar ki, siz deyə bilərsiniz ki, mən bir neçə formallar var. Adınızı, soyadınızı, sonra da vəzifənizi və hansı şirkətdən o insana müraciətdə buyurursunuz. Yəni ki, mən Rəhim Ofkanım. Global Training Consult şirkətindən sizi axtarıram, sizi rahat edirəm. Buyurun, əgər salamlaşandan sonra kimlə danışdığınızı mütləq dəqiqləşdirin. Yaxşı olar ki, insan təcrübə bağışlayız. Kimlə danışdığını öyrənə bilərəmmi? İnsan əzmi təqdim eləməsə, heç bir qəbahəti yoxdur. İcazə verin, onu dəqiqləşdirin, mütləq bunu deyin. İcazə verin, dəqiqləşdirin, sizin şirkətdə, misal üçün, məqsədinizi burada dəqiq təyin edirsiniz. Bax, zənginizin məqsədi nədirsə, bu cümlədə onu ifadə eləməlisiniz. Əgər, misal üçün, satışla bağlı bir prosesdirsə, hələ satışla məşğul olan bir şirkətin departamentə rəhbərlə görüşməyiniz məqsədə uyğundursa, siz mütləq satışla bağlı söz istifadə eləməlisiniz. Misal üçün, zəhmət olmasa, satışla sizin şirkətdə kim məşğul olur, deyə bilərsinizmi? Birbaşa insanlar bəzən bu sualı verəndə katiblər birbaşa rəhbərə keçirlər. Buyurun, bir dəqiqə gözləyin və bağlayırlar. Onlar bağlayırlar və biz hələ bilmirik ki, o insan dəstəyi öbür tərəfdə götürən insanın ismi nədir, vəzifəsi nədir, amma artıq ona başlayıb təqdimat eləməyə. Bu, yanlış mövqeydir. Ona görə, hətta özünü təqdim eləməyən katib varsa, bu katiblik bariyyədə keçmək üçün o insana sadə bir demək, bir kəlmə söyləməyələr. Misal üçün, siz mənə yardım eləyə bilərsinizmi? Sizin şirkətdə bir məlumat almaq istəyirəm, xayiş edirəm, yardım edə bilərsiniz, yaxud hansısa bir bəydirsən. Sizin şirkətdə satışlarla bağlı kimlə danışmaq olar, deyə bilərdinizmi? Bu sözü deyə bilərdinizmi?
sualın sonunda, əgər bu kəlməni söylədirsə, siz artıq birbaşa məlumat almaq üçün sual verirsiniz. Buna görə sualların düzgün formalaşdırılması sizin uğurunuzun ilk addımıdır. Peki, əla, tanım deyir, satışla bağlı misal üçün kim məşğul olur, marketinglə kim məşğul olur, insan resurslarla kim məşğul olur və artıq sizə lazım olan mütəxəssisin adını, soyadını, vəzifəsini dəqiqləşdirəndən sonra deyirsiniz, xahiş edirəm qeyd edin, zəhmət olmasa, hal-hazırda məşğul deyilsə, zəhmət olmasa, məni, adım, filan kəsir, filan kəsir, yəni adımı, soyadımı, filan şirkətini təkrar olaq deyirsiniz ki, hansı vəzifəsini tutan mütəxəssisdir. Onunla şirkətin, misal üçün, satışla bağlıdırsa, çalışın insanın diqqət nöqtəsinə getirin. Diqqəti nədən üzə yönlənibdir? Satışları artsın, şirkətdə satışları artırmaq üçün onunla hansı imkanları biz təqdim edə biləcəyimiz barədə 2 dəqiqəli vaxtını ayırmaq istəyərdim. Əgər məşğul deyilsə, mənə bağlayabiliriz ondan. Bu halda demək olar ki, siz birinci ən vacib etaplardan birini, zəngin etaplardan birini keçmiş olursunuz. Katiblik bariyerini artıq keçirsiniz və artıq sizi bağlayan bağlıları mütəxəssisin adını bilirsiniz, soyadını bilirsiniz, onun hansı vəzifədə oturduğunu bilirsiniz və ona eyni qayda ilə başlayaraq təqdimatı edə bilərsiniz.